Allahın ən sevimli bəndəsi ən sadə yaşayan idisə, deməli dünya könül bağlanılası yer deyil. Aydındır, bunu Əleyhisselam çatdırır. Və dünyaya eytinasız olan adamlar cəmatın dünyasını təmin edir. Çünki gözü toxdur. Cəmatın dünyasına göz dikməyib. Onlar daha rahat təmin edir insanları. Ona qabın içində bütün dünyanı Cəbrail təqdim elədi, təklif elədi. İstəyirsən, siz zəngin peyğəmbər ol. Məqamından da heç nə azalmayacaq. Amma o dedi, yox, mən istəyirəm ki, bir gün yiyim, bir gün yemeyim. Sənə ehtiyacda olduğumu hər an hiss eləyim. Cəmatın içində yaşayırdı, hamıdan çox əziyyəti o çəkirdi. Dünyadan üz çevirmişdi. O mənada yox ki, Peyğəmbər tərki dünya idi. Qətiyyən, Peyğəmbər bütün hadisələrin mərkəzində idi. Fəal mövqeyi olan bir şəxs idi. Dünyanı abad eləmək üçün çalışırdı, amma dünyada gözü yox idi. Bunu dəfələrlə demişim. Dünyada gözün olmasın, onu abad elə. Onda görəcəksən, həyat başqa cür gözəl olur, cərəyan eləyir. Ondan sonra Əleyhisselam buyur ki, Peyğəmbərə yaxın olanlar onun kimi yaşayanlardır. Peyğəmbər özü üçün heç nə istəmir. Nə istəyir? Cəmat üçün istəyir. Peyğəmbər şan şöhrətdən, cah-cəlaldan uzaqdır. Və sevilməyə deyir, belə insanlar layiqdir. Sevmək istəyirsənsə kimisə, bax gör, dünyaya rəğbətsiz adamları sev. Sevilməyə bunlar layiqdir. O sənin sevgindən su istifadə eləməyəcək. Sənin sevgini istismar eləməyəcək. Bütün peyğəmbərlərin dilindən təsadüf deyil Quranda bu. Mə əsəlukum aleyhi min əcr. Sizdən heç bir mükafat istəmirik. Cəmata deyirdilər. Cəmat görürdü ki, düz deyirlər. Heç nə istəmirik. Biz dəvətimizin qarşılığını Allahdan istəyirik. Biz sizə təmənnasız xidmət edirik. Bir dənə İslam peyğəmbərdir ki, qullə əsəlukum aleyhi əcrən illəl məvəddətə fil qurba. Dəvətimin müqabilində yalnız bir şey istəyirəm ki, mənim əhl-i beytimi, yaxınlarımı sevəsiz. Başqa ayədə deyir ki, o da sizə lazımdır, mənə yox. Bu sevgiyə siz möhtəssiz. Sizin xeyri üzrədir. Əhl-i beyti sevəcəksiniz, bu sevgi sizi xoşbəxt edəcək. Mənə bundan bir şey gəlmir. Gözünün ucu ilə baxır dünyaya, vasitə kimi baxır Peyğəmbər. Heç bir vaxt zillənmir dünyaya. Ağalığı, ali cənablığı bundadır. Böyülüyü bundadır. Yaşayış tərzi belə idi. Ən əziz adam da Allah yanında çox vaxt ac olurdu. Ac olurdu. Ac olmağı bacarıqsızlığından deyil. Ki, məsələn, qazana bilmir, acından ölür. Bu din deyir ki, Peyğəmbər acından öləndi. Bu mənada deyil. Qüdrətdir bu. Varındır, verirsən, öz vaz götürürsən. Bu, əslində, güc əlamətidir, zəifliyi yox. Bu, din demir ki, hamısı aciz olsun, acından ölənlər yığılsın, Peyğəmbər acından ölür, cəmat acı. Yox, bu mənada deyil bu. Deyir, qudrətə, sərvətə sahib ol, amma özün üçün yox. Özün üçün də götür zərurət qədər və faydalandır başqalarını. Peyğəmbər bunun ən gözəl nümunəsidir. Ənəs ibn Malik ona xidmət eləyirdi. Deyir, 10 il ona xidmət elədiyim müddətdə heç zaman mənə niyə belə elədin demədi. Bir gün deyir, sütlə xurma qoymuşdum. 2 gündə oruc idi, nə o başdan yirdi, nə iftar. Xurma ilə süt qoymuşdum ki, gəlsin iftar açsın. Gec gəldi, iftardan keçmişdi. Dedim ki, yəqin haradasa iftar eləyib, südü götürdüm, içdim, xurmanı da yedim. Gəldi, deyir, evə daxil oldu. Elə kəsanın yanından keçəndə gözünün ucu ilə də baxmadı ki, mən xəcalət çəkərəm. Keçdi, getdi, ac yatdı. Səhərsi maraqlandım ki, sahabələrdən ki, Peyğəmbər haradasa iftar elədi, dedilər, yox, heç yerdə. Bu qüdrət əlamətidir, bu güc əlamətidir. Heç nə də demədi, heç vaxt üzümə vurmadı. Mən deyir, o qədər xəcalət çəkdim. Cəmat görürdü bunu, ona görə sevirdi. Bugün əzən sevilir. Əleyhisselam onun barəsində danışır, deyir, görür ki, Allah nəyəsə qəzəblənir, o da ona qəzəblənir. Gördü ki, Allah nəyəsə kiçik bilir, o da onu şeyləri kiçik sayırdı. Ondan sonra görür nə gözəl söz deyir Həzrət Əlba, bu sözə diqqət edeyim bu bayram ərəfəsində. Buyurur ki, Allah və Peyğəmbərinin dəyərsiz bildiyi şeylərə könül bağlamağımız bəs eləyər ki, sübut olsun, biz Peyğəmbəri qəbul eləməmişik.
Allah bir şeyi dəyərli bilir, biz dəyərsiz. Peyğəmbər bir şeyə dəyər verir, biz vermirik. Peyğəmbərin dəyərsiz saydığı şeylərdən 4 əlli yapışırıq, sonra deyir ki, o mənim peyğəmbərimdir. Deyib, bu kifayətdir ki, günah eləməsən də, bu xüsusiyyət kifayətdir ki, biləsən ki, sən onu hələ qəbul eləməmsən. Ona iman gətirməmsən. O yerdə oturdu, fəqirlərlə yemək yedi, sadə miniyi var idi, hətta miniyinə bəzən özü düşürdü, bir başqasını mindirib gedirdi. Paltarını özü tikirdi, özü yamaq vururdu. Dünyanı aramlıq yeri bilmirdi, bunun hamısı əl-əl-əsələn danışır. Qəlbi Allahla aram idi Peyğəmbərin, qəlbi Allahla sakit idi. Heç bir döyüşdə görmədik ki, təlaşa düşsün. Ən qızğın döyüş vaxtı qəlbi aram idi. Üzündə heç bir narahatlıq ifadəsi yox idi. Amma qiyamətdən danışanda üzünün rəngi qızarırdı. Axirətdən danışanda. Cəmaat görürdü ki, Peyğəmbər bazar açmayıb. Cəmaat görürdü ki, Peyğəmbər onlara xidmət eləyir. Çox sədaqətli idi. Cəmaata lazım olanı deyirdi, cəmaatın istədiyini yox. İndi dəb düşüb, deyirlər ki, filan kəs yaxşı danışır məsələn. Baxırsan, görürsən, nəyə yaxşı danışır? Müasirdir bu məsələn. Niyə görə müasirdir? Görürsən ki, qoyub dini qabağına, nə sərf eləyir, deyib, bu yoxdur dində. Cəmaatın xoşuna gəlir. Filan şey yoxdur. Narahatdır, içki olar, hər şey. Filan şey yoxdur, filan şey var, qoyub kitabı qabağına, gör cəmatın damarını tutub. Cəmat da deyir, Allah da da, hər şey olar. Göydə axtarırdıq, bu yaxşıdır, bu yaxşı ilahiyyatçıdır. Müasirdir bu. Ürəyimiz nəyəsə, hər şey olar, kef elə də özün üçün. Din də deyir, mən dəfələnir, din demirə kef eləm, amma kefin yolunu göstərir, kef başqa şeydir. Bu adamlar dəyərli sayılır. Amma Peyğəmbər cəmaata lazım olanı deyirdi, çünki onlara ürəyi yanırdı. Ən böyük xəyanət budur ki, dini cəmaatın zövqünə uyğun təhrif eləyəsən. Bundan böyük xəyanət yox, bu cəmaata aldatmaqdır. Cəmaat indi o sənə yaxşı saya bilər, amma qiyamətdə sənə ən ağır sözlər deyəcəklər ki, sən bizə azdırdın, sən bizi yoldan çıxartdın. Quranda ancaq bir yerdə Allah 3 dəfə vay deyir. Vaylun, vay olsun, 3 dəfə deyir. Kimə deyir bu vay 3 dəfə? O kəs dər ki, özündən nəsə düzəldir, deyir, din budur. Bunlara deyir. Oxuyum ayənsin üçün. Fəvaylu lillədinə yəktubunəl kitəb bi əydihim. Vay olsun o kəslərin halına ki, özəli ilə bir şey yazır. Özü yazır, düzəldir. Summə yəqulun haza min indillah. Sonra deyir ki, bunu Allah göndərir. Vacib deyil, o kitab olsun ki, bu Allahın mənə. Yəni, bu dindir. Bir şey yazır, danışır, deyir, din budur. Deyir, vay olsun o kəslərin halına ki, kitab yazır, yaxud da nəsə deyir də burada hamısı aid ola bilər. Və deyir ki, din budur. Ondan sonra deyir, bunu niyə eləyirlər bunlar? Məqsəd nədir? Liyəşdəru bihi səmənən qəlila. Az bir şey, ucuz satırlar dinlərini. Nəsə almaq üçün, kimdənsə nəsə almaq üçün. Az şeyin qarşılığında dinlərini satır. Din bazarı açıblar. Din bazarı. Ondan sonra buyurur ki, Fəvaylul ləhum, ikinci vay. Vay olsun onlara. Mimmə kəsəbət əydihim, qazandıqlarına görə. Yəni, az şey qazandılar. Çox şey itirdilər. Üçüncü vay deyir, Vəvaylul ləhum mimmə yəksibun. Vay olsun onlara əldə etdiklərinə görə və vay olsun onlara kəsb etdiklərinə görə. Yəni, nə qədər üç dəfə vay deyir, amma Peyğəmbər bu hoqqabazlıqları İnsanlardan uzaqlaşdırırdı və cəmaata olanı deyirdi. Ürək yanğısı ilə deyirdi. Peyğəmbərin bir xüsusiyyəti də onun çalışqanlığı idi, yorulmazlığı idi. Heç cür yorulmurdu Peyğəmbər. Gecə gündüz insanların xidmətində idi. Bir nəfərə bir şey çatdırırıq, 5 dəfə, 10 dəfə deyir, əşib, üzr istəyirəm sizdən bu sözümə görə. Ondan adam olmaz.
Peyğəmbər nə edirdi? Peyğəmbər danışırdı müşriklərin içində. Onlar iman gətirmirdi. Peyğəmbər deyirdi ki, nöqsan məndədir. Mən yəqin yaxşı çatdırmadım. Nəfəsim pak deyil, təsirli deyil. Gedirdi gecələri, daha çox ibadət edirdi ki, sözü daha çox təsir eləsin. Allah deyirdi, Taha ma anzalna aleykəl Qur'an li təşqa. Peyğəmbər bu Qur'anı sənə əziyyət çəkəsən deyə nazil eləmədi. Öz vəziyyətə salasan deyə nazil eləmədi. O möhkəm məntiqə əsaslanırdı. Ud'u ilə səbili Rabbik. Allah Qur'anda ona deyir, cəmaatı Rəbbün yoluna çağır, özvə yox. Bir var, bazara səsən, müridim çoxalsın, məscidimə gələn çoxalsın. Altda belə bir fikrin olsa, cəmat onu hiss eləyəcək. Özvə çağır, çoxu din adı ilə özünə tərəf cəmatı çağırır. Özünə tərəf, tərəfdar çoxaldır. Peyğəmbərə deyir, ud'u ilə səbili Rəbbikə, Rəbbün yoluna dəvət elə, xalis. Necə? Bil hikməti, hikmətlə, dəlil sübutla, ağılla, ağıllarını oyat, düşünsünlər qoy. Xurafat, mövhumat, yuxu filan bu şeylərlə cəmatı yuxu yerində düzdür, amma dəvət vasitəsi deyil. Təbliğ vasitəsi deyil. Yuxu yerində düzdür, ola bilər təsiri olsun.